Salam Yanar müəllim, sizi, qonaqları və dəyərli izləyicilərimizi salamlayırıq. Biz elə hazırda Laçındayıq. Laçının Zabux kəndinin bir neçə kilometrliyindəyik və arxa görüntülərdən də Zabux kəndini biz görə bilərik. Qeyd edək ki, hadisələrin, dünən məlum hadisələrin baş verdiyi trayektoriya Laçın rayonu üzrə məhz o ərazilərdə baş verib. Bizim o əraziyə yaxınlaşmağımız hazır ki an üçün mümkün deyil. Biz çünki bu hadisələrin baş verdiyi əraziyə də bir neçə metrliyinə yaxınlaşdıq və hərbçilərimiz bildirdilər ki, ilkin olaraq orada təhlükəsizlik baxımından çəkilişlərin aparılması hazır ki bu an üçün mümkün deyil. Amma bizim oradan təəssüratlarımız bundan ibarətdir ki, ilkin olaraq orada vəziyyət stabildir. Hər hansı bir təxribata, insidentə səbəb olacaq hal yoxdur. Yəni ilkin olaraq vəziyyət orada normaldır. Və bizim xəbərlərin 10 buraxılışında qoşularkən Zabux Minkənd istiqamətində iş vəzifəsini icra edən və dünənki hadisənin şahidi olan vətəndaşlarımızla da həm söhbət olduq və o müsahibəsində bildirdi ki, dünən hadisə məsələ təqribən 16-20 radələrində baş verdi və təqribən saat yarım 2 saat ərzində davam edib. Və ondan sonra hadisənin, yəni hər hansı bir səsin eşidilmədiyini qeyd ediblər və bugün də gün boyu belə bir hadisənin şahidi olmadıqlarını qeyd etdilər və biz də hazırda buradayıq, hər hansı bir səs falan eşidilmir, yəni insidentə səbəb olacaq hər hansı bir hadisənin şahidi deyilik. Və biz də çalışacağıq təbii ki, gün boyu xəbərlər yeriləndikcə, ilkin olaraq icazə verildiyi təqdirdə ən son məlumatları siz dəyərli izləyicilərimizlə bölüşək. Amma bizim hazırda çatdıracaqlarımız bu qədərdir. Hər hansı bir sualınız yoxdursa, buyurun söz sizdə.